İlham Əliyev bir şey dəqiq bilməlidir. Tarixi heç bir vaxt, heç bir formada saxtalaşdıra bilməyəcək. Xalq buna imkan verməyəcək. Bir dəfə Enstapediyanın müzakirəsində deyəsən Mahmud İsmailov adlı bizim Enstapediyanın direktoru vardı. Azərbaycan Enstapediyası o vaxtı hazırlığında onu canlı efirdə İzlasdan qovdu, çox böyle hörmətsizcəsinə qovdu, alimi. Bilirsiniz niyə? Orada 70-ci illər haqqında Enstapediyada belə fikirlər var idi. 70-ci illər Azərbaycan tarixində durğunluq illəridir. Bu doğrudan da belə idi. İləməyə qaldırdı həmin o alimi. Dedi ki, mən hələ hakimiyyətdəyəm, sağam belə şeylər yazırsınız. Bəs mən öləndən sonra nələr yazacaqsınız? Doğrudan çıx buradan. Çox böyük hörmətsizdir yəni Azərbaycan aliminə. O da çox səviyyəli bir alimdir o. Çox təəssüf ki, uzaqda oturan ikinci bir ziyalı alim tapılmadı ki, dursun desin ki, o kişinin olmadığı məclisdə mən də olmaram. Mənə lazım deyil belə elm, belə ensiklopediya. Heç kəs. Dəsən vətənlər, bir millətdə ki, etiraz duyğusu öldü, mübarizə əzmi öldü, o millət ölüdü. Fikir verin, bu vəziyyətdə belə 80% ordu səldən gedib, texnikası, hər şey itiribdir. Erməni xalqı dünyanın qarşısında ləyaqətini itirib. Erməni xalqı min illərdir bəlkə də yaratdığı miflər, uydurduğu saxta tarix alt üst olub. Bununla belə ermənilər müxtəlif metodlar tapırlar, axtarırlar ki, necə eləsinlər ki, bu ölməkdə olan, ölən, ölməkdə olan, ölən milləti dirilsinlər. Ona ruh versinlər. Onun ruhun reanimasiya eləsinlər. Argument tapırlar. Görürsünüz biz de qəhrəman xalqıq. 44 gün döyüşdük. Azərbaycan bizi bir həftə məğlub edə bilmədi. Ağzını yadır bilir hiçbir şey. Bunu ermənilər uydurdular. Argument kimi. Biz görün deyir nə qədər güclü xalqı ermənilər. Erməni əsgər deyə görünüz qəhrəman əsgərdir ki, biz deyik qarı gəlmişik. Biz 44 gündə tutmuşuq, müqamı göstərmişik 44 gün. Azərbaycan bizi bir həftə udmalı idi deyir. Amma uda bilmədi. Gördünüz güclüyük biz. Ha? Necə fikirdir? Bunu ya dəli olasa deyirsən. Amma bunu ermənilər edir, erməni ziyarət edir. Niyə? Çünki xalqını sevir. O xalqını ölməyə qoymaq istəmir. O xalqını diriltmək istəyir. İləmədir, xalqı, qalib xalqı öldürmək istəyir. Parçalamaq, dağıtmaq istəyir. Niyə? Çirkin niyyət var yaqın ona görə. O qorxur bu xalqın birliyindən. O yenə xalqı parçalamağa çalışır. Murdar niyyət var ona görə. Sağlam niyyətli rəhbər. Bütün, görürsünüz siz Türkiyəni. Göz qabağındadır da. Erdoğan seçki vaxtı yığım sürüyürlər. Erdoğan əleyhinə nələr demədilər, nələr yazmadılar, nə də böhtan dedilər, nə də təhqirlər. Seçki qutardı, hamını uzaqladı ki, mən bütün Türkiyənin prezidentiyəm. CHP-si də mənimdir, o hamısı mənimkidir. Prezidentin vəzifəsi budur. Bu adam özü bilir ki, bunu xalq seçməyib. Bunun parlamenti xalq seçməyib. Bu gözəl bilir ki, bu hakimiyyəti zəhvdir, dədəsi oğurluyublar, hakimiyyəti yiyib dağıdırlar vecdənlə deyil. Ölən kimi kəsib bu arasıdır. Ölən sənsən mənə, mey bunun vecdənlə deyil. Bunun nəti kev, yağısında üzür ey bunlar. Nə kəmalədən ev vecdənlə də kişilər. Qurban mövdə uşağı yad, yaşayı yaşamır. Çörəyi var, yoxdur, evi var, yoxdur. Nə vecdənlə bunları? Bunlar binamız heyvan sürüsüdür. Bunlar məhv edilməlidir, bunlar ləğv olunmalıdırlar. Hamısı bu hakimiyyət dəyişməsi xeyri yoxdur dostlar. Bunlar düzələn şey deyil. İtin quyruğunun qələbə qoymağından düzəlməz. Reallıq budur. Bu müharibədə bizim qələbəmizin, xalqın qələbəsinin İlham Əliyevin şəxsi keyfiyyətinin heç bir aidiyyatı yoxdur. Qətiyyən. Bu adam sadəcə mane olmadı müharibəyə. Sağ olsun ki, müharibəyə mane olmadı. Dədəsi kimi, özün son illəri elədiyi kimi. Ay yoxsa mən bilərəm, mən eləyərəm. Xalq ayaq olmalıdır. Mənim şəxsən gördüyüm budur ki, İlham Əliyevin bu hərəkətləri ondan xəbər verir ki, Rusiya ilə bunun özünün şəxsi Türkiyənin iradəsi olmadan ola bilsin ki, hansısa gizli razılaşmalar olsun, xalq onu hazırlayırlar. Necə hazırlayırlar? Sındıra sındıra. Parçalaya parçalaya. Alçalda alçalda. Onu görə əsən vətənlər. Ayıq olun, möhkəm olun.
Erməniyə və Rus hərb maşınına bu dərsi verən xalq daxildə də lazım adamlara lazım dərsi verə biləcək. Yetək ki, təşkilatlanaq. Amandır, qadanam, qurbanam sizə. Təşkilatlanın. Məni bəyənmirsiniz mi? Söhbət məndən getmir. İstənilən partiyada, istənilən təşkilatda. Azərbaycan Xalq Hərəkatını istəmirsiniz? Gedin Azərbaycan, nə bilim, əks xalq hərəkatına. Azərbaycan Xalq Hərəkatının içindən güya çıxdılar, bölündülər. 3-4 dənə var idi axardasa. Nə oldu olar? Gedin qoşun onlara. Amma durun ayağa, yatmayın. Ayaq olun. Hisslərin ki, sən kötaldı ha. Ruhdan ki, düşdün həmin gün ölürsən, ölü. Bugün nə qədər olduğu kimi. Sən diri olmalısan, biri olmalısan, ayaq üstü olmalısan, güclü olmalısan və cəsarətli və qeyriyyətli xalq olduğunu dünyaya bir daha göstərmək lazım gələndə sözünü deməyə bacarmalısan. Bunun da bizə yolu var. Birlik, birləşmək, həmrəlik, başqa yolumuz yoxdur.